Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bir məhsullu tənliklərin 6-cı bölməsinin izahını verəcəm. İlk sualda deyir ki, mağaza üçün 64 ədəd. Biz oxuyuruq sualı. Sualda bizdən deyir ki, bax, 2 düz çaydanımız var, böyük çaydan, bir də kiçik çaydan var və cəmi 64 dənədir. Deməli, cəmi 64-də biz bunu bir dənə məhsuldan belə yaza bilərik. Biri x-dirsə, o birinin sayı 64 çıx x-dir. Toplayanda 64 verirmi? Verir. Deyir ki, kiçik bahadan 1 manat ucuzdur. Yəni kiçik y desək, bahası olacaq y plus 1-ə. Biz aldığımız malı sayını qiymətinə vuranda, həmişə yazırda ödədiyimiz məbləğ alınmır. Məsələn, 3 manatdan 5 dənə çaynik alsaq, 5-i 3-ə vuracağıq 15. Burada da 64 çıx x-i vuracağıq y plus 1-ə, bərabər edəcək 100 manat deyir qazanır və kiçik çaydanın sayını da qiymətinə vuranda 36 manat qazanır. Birincisini vursaq, tez-tez vuraq, 64y plus 64 çıx xy çıx x bərabərdir 100-ə. Buradan xy-nin yerinə yetirib 36 yazırıq. 64y çıx x bir dəfəni yazıram 72-yə, 64 atdım o tərəfə. Sonra gətirib x-in yerinə də buradan əvəz eləyib hamısını bir məhsul etmək üçün 36 böl y yazıram. 36 böl y bərabərdir 72-yə. Hər tərəfini 4-ə bölürəm. 16y 18-ə. Hər tərəfini y-yə vururam. 16y kvadratı çıx 18y çıx 9 bərabərdir 0-a. Şurada diskriminant eləyir 324 üzərinə 4 vur 16 vur 9 bərabərdir 900-ə. Deməli kök 30 çıxacaq. Y1 bərabərdir. Y bərabərdir. 18 üzərinə 30 bölsün 2-yə, yəni 32-yə bu da 1,5. Kiçiyin qiymətini tapdıq 1,5. Birinci cavab D variantı. Üçüncü sualdır. Tərəzinin bir gözündə küçələri eyni olan 4 paket yağ. Bir gözü belə olsun. Yaxınlaşdıraq. Bir gözü belə olsun, bir gözü də belə olsun. 4 paket yağ. 4 paket yağ və 100 qramlıq çəki daşı var. Aha. O bir göz neysə, onların tartışan 1 kilogramlıq. Bax, 1000 qram burada, 1 kilogram 1000 qramdır. Burada da 100 qram var və üstəgəl 4 dənə də yağ var. Deməli, burada 900 qram olmalı ki, 4 dənə paket yağımız. Üstdən 100 gəlin nə versin? 1000 gəlsin, 1000 olsun, düzdür? 900-ü də bölərik 4-ə, 4 paketə. Birinin çəkisi olacaq 225 qram olmuş olacaq cavab C variantı. Vəfa və Cəlal müəyyən işi birlikdə 2 saata. Tağı və Zərəniz birlikdə 3 saata, Pərvin bax, Vəfa ilə Cəlal 2 saata. Tağı ilə Zərəngiz 3 saata. Pərvin ilə Nigar 4 saata. Cümləsi təkdə 6 saat yerinə yetirir. Bütün uşaqlar birlikdə yazıram. 2-də 1, 1 saata 2-də 1-in, 1 saata 3-də 1-in, 1 saata 4-də 1-in, günlər də 6-da 1-in görəcək. Hamısı üçün ortaq məxrəc 12-dir. 12-ni 2-yə böləndə 6, 3-ə böləndə 4, 4-ə böləndə 3, 2 bərabərdir 12-də 15. Bunu ixtisar yaparsaq 3-ə 4-də 5, 4-də 5-i də vuracaq 60-a. 60-a vuranda bu getdi 15. Nə səhv elədik? Nə səhv elədik? Yəni 4-də 5, gözü 4-də 5. O, bir dəqiqə, bunu biz tərsinə çeviririk. 15-də 12 saata. 60-a da vuranda cavab 48 olmalıdır. Cavab D variantı. Ədədin üzərinə, ədədimiz x-dir. Üzərinə 40%-ni, 0,4 x-ini və 42 əlavə etdikdə 210 alınır. 1,4 x bərabərdir. Bundan bunu çıxaq. Görək nə alacaq? 168-ə. İnşallah səhv almadıq. 14 x bərabərdir 1680-ə. X də bərabərdir bir dəfə 120. Ana qızından, baba, ana, bir də belə yazılır, baba, ana qızı. Ana qızından 24 yaş böyükdür. Bu x isə bu x plus 24-dür. 8 ildən sonra, oxumuram ki, nə deyir onu yazıram. 8 ildən sonra bu olacaq x plus 32. Aha, o qızın 3 dəfə böyük olacaq. Yəni x plus 32 bərabərdir. Qızın yaşını neçəyə vuracaq? 8-ə vuracaq. Buradan x plus 32 də bərabərdir 3x plus 24-ə.
2x bərabərdir 8'e, x də bərabərdir 4'e. Ananın neçə yaşı var? Qızın 4 yaşı varsa, ananın da 28, x plus 24 da 28 cavab D variantı. Kitabxana üçün İngilis, Fransız və Alman dilində kitablar alınır. Bu kitabların 36 faizi x sayılı kitab var. 0,36 x'i İngilis dilindədir. İngilis. Ve Fransız kitabları İngilis kitabların 75 faizi. Sonra 0,36 x İngilis dilidir. Bunun 75 faizi. Yani 0,36'nın 4'te 3 75 faiz ne deməkdir? 4'te 3'ü deməkdir. De bir bakış başlıyor da. %36'nı vururuq 4'te 3'e de. Fransız kitabları İngiliz sayının 75 faiz. Aha. Deməli bundan bu getdi 9, %27. Yani Fransızlar 0'dan %27 x'ini təşkil edir. Alman dilində 185. Müəllimcə bunları toplayaq. Fransız, İngiliz, Fransız, üstüne de 185 gələndə deyir ki, ümumi x'e bərabərdir. Ümumi x'e. Şifrasa x'dir axı. Bundan bunun cəmi verəcək 50, 63. 0,63 x plus 185 bərabərdir x'e. Çıxacaq 0,37 x bərabərdir 185'e. X də bərabərdir 500'e. İşte bunların sayı 500'dən. 162 ədədi kürəni 2 qutuya yerləşmək lazımdır ki, onlardan biri də kürələrin sayıca da kürənin sayından 2 dəfə çox olsun. 2 qutuya yerləşmək. Biri boy, biri x'dir, biri 2x'dir. Toplayanda 162 versin. 3x bərabərdir 162'ye. Bu nasıl oldu? 5, 54. 54 ve 108 qutular getdi. Ata oğuldan 25 yaş böyükdür. Bax, belə yazılır. Ata, oğul. 34, biri x'de, biri x plus 34'dür. De, onun yaşı, oğlun yaşı, atanın yaşının 3 dəfə kiçikdir. Boy. Oğlun yaşını 3'e vuranda atanın yaşı verir. Olur 17. Oğuzda olacaq 51. Oğlun 17 yaşı var, atanın yaşı da 51 olacaq. Nasıl sorsa bu? Bir de nə hissəf oxudum, bir deyəsən mən. Mən 14'ü izahlədim, neyse. 14'ü izahləmiş oldum, bir de. Ata, oğul, 25 yaş böyükdür. X plus 25. 8'e bərabərdir. Deməli, x plus 25'i vururuq 8'də 3'e bərabərdir x'e. 8'də 3x plus 75 plus 8 bərabərdir x'e. 8'də 5x bərabərdir 75 plus 8'e. Oğlun yaşı tapmaq üçün 75 plus 8'i də vururuq 5'də 8'e. Tap x bərabərdir 15'e. 15 ise atanın yaşı da 40 olacaq da üstüne yazdı. Düzdür, A variantı. 3 arızıl tutanın ikisinin 3 arızıl A plus 2 A plus 4. Deyir ki 3 arızıl naturalətlərin ilk ikisinin kvadratları cəmi, üçüncünün kvadratı, ilk ikisinin kvadratları cəmi üçüncünün kvadratına bərabərdir. A kvadratı plus 4A plus 4 A kvadratı plus 8A plus 16'ya bərabərdir. Bax, bu A kvadratdan bu kvadratı getdi. A kvadratı çıx 4A çıx 12 bərabərdir 0'a 6 və mənfi 2, mənfi 2 olmaz 6. Ən kiçiyi 6'dır. 6'dır, 8'dir. Ən böyüyü soruşmur, 10'dur. Cavab B variantı. Kəsrin məxrəc 16 vaid böyükdür. Məxrəci sürətinə bax, bura x-də, bura x büyük 16'dır. Onu ixtisa etdikdən sonra 5'li 4 alınır. Nasıl soldu bu? 5x bərabərdir 4x plus 64'də, x bərabərdir 64'də. 64'də səhv tapmadıq ki, xeyr. Yox, səhv tapmadıq. 64'də də nəyi çıxacaq? 16'nı. 48 axı, cavab belə yoxdur. İxtisara qədər ki, kəsir tapın. Neçə ixtisa yaparaq? Y variantı doları məxrəc 16 vaid böyükdür. 10 kəsir ixtisa etdikdən sonra 5'li 4 alınır. 5x bölü 4x bölü 64'dür. X'i 60. Hə, biz sürəti 64 tapmışıq. 64 bölü 80. Dilim olacaq olmayalım mı? E variantı. Deyir ki 3 ardıcıl naturalinin hasilinin A plus 1, A plus 2 belə yazaq da.
hasilinin onların cəmini olan nisbəti 3A baba 3A plus 3 verir, düzdür? Bərabərdir 5'e. Asas sualdır. A vurulsun A plus 1, A plus 2 arzu edilir belə yazılır da. 3'ü de çölə çıxartsam A plus 1 bərabərdir 5'e. A plus 1'e gitti. A vurulsun A plus 2 de bərabərdir 15'e. Uşaqlar 3 ilə 5'də baxan ki. Yox 3 arıcıl deyil hə. Hədə 3 də deməli 3 A'mız 3'dür, A plus 2'miz 5'dir. Deməli ədədlərimiz 3 imiş, 4 imiş, 5 imiş də. Çox uzatmayaq da. Ən böyük tapın 5. Cavab D variantı. 2 briqada 1 el 5'te 15 gün tikir. Birinci brigada işte bu içinde bak biri X var. Birinci brigada, ikinci brigada. Bu X'de bu daha doğrusu birinci X gün tikirse bu 16 gün geç tikir ikinci brigada. 1 bölü 2 üzerine 1 bölü X plus 16 beraberdir. Birlikte 15 güne tikmirdiler 15'te 1'e. X vurulsun X plus 16 da 1 beraberdir 15'te 1'e. X kvadrat çarpaz vururam 16x beraberdir 15'e. X kvadrat plus 16x çıx 15 beraberdir 0'a. Mənfi 15 yox. Böyle bir halimiz var bizim. Bu arada mənfi 15 gözle. Birinci brigada evi secde düşer. Ne səhv yazmışıq yine. Birinci brigada işte bu evi içinde 16 gün tez yerine getirir. Tamam düz. Sonra 1 bölü 2 15'te 1'e düz. X vursun. Biz bunu orta mesafe etmişiz. Biz orta mesafe etmişiz. X plus 16 plus X diyor. 2x plus 16 bölünsün x kvadratı plus 16x beraberdir 15'te 1'e. Bunu ödeme lazımdı. 30x plus 240 beraberdir. Ne istef yazdım? Bu bir yine yazdım. Birinci brigada, ikinci brigada. Bu x yönetse bu x plus 16 yöneticir. 1 bölü x üzerine 1 bölü x plus 16 beraberdir 15'te 1'e. X vurulsun X plus 16 orta məxrəc. Birincine bölende X plus 16, ikincine bölende X kalır. Beraberdir 15'te 1'e. 2x plus 16'nı vuracağıq 15'e çarpaz vururum. X beraberdir X plus 16x. X kvadratı plus 16x çıxılsın 30x çıxılsın 240 beraberdir 0'a. X kvadrat çıxılsın 14x çıxılsın 240 beraberdir 0'a. 24 ve mənfi 10'dur da. 24 mənfi 10 olmaz. Cevap 24 günə birinci brigada A variantı. Müəyyən bir işi iki fərdən bitirəcək. Bax, birinci, ikinci fərlə. Bu x geliyorsa bu 2x geliyor da düzdür. 1 bölü 2 üzerine 1 bölü 2x beraberdir 10'da 1'e. 2x orta məxrəc 2 plus 1 beraberdir 10'da 1'e. 2x beraberdir 30'a. O çarpaz vurdu. X de beraberdir 15'e. Biri 15'ti, biri 30'du. Cevap B variantı. 27'den. Aralarındaki mesafe 51,9 km. Sabit. Bu tip sualı gören kimi? 27'nin tip sualı gören 26, 27'nin. Elə məsafəni böləcəksiniz. Katerin durğun statü sürətine cevap 3. Bitti. Əmanətçi əmanət kasasındakı pulun əvvəlcə 3'də 1, sonra qalan pul bura var. X pulu var, X pul var. Əvvəlcə 3'də 1'ini, 3'də 1 X'ini, sonra qalanın, yəni 3'də 2 X'in 5'də 3'ünü. Yəni 5'də 2 X edir. Əvvəlcə 3'də 1'ini götürmüşdü, sonra 5'də 2'sini götürdük. Toplayırıq bunları. 3'də 1 X üzerine 5'də 2 X üzerine de 120 manat götürdü ve bundan sonra onun pulun 15'te 1'i kaldı kardeş. Tamam mı? Tamam. Bu elde 15 orta məxrəc. İnşallah səhv yazmadı. Üçünü galiba üzüm götürdü. Sonra bütün pulunu bitir. Aha. Tamam. 15 orta məxrəc 5 6 15'te 11 X plus 120 beraberdir 15'te 1 X'i. Ondan sonra kalan pulunun bir de geri kalan pulunun deyir
Evet, əməliyyat kasası pulunu əvvəlcə 3/1. X manat pulu vardı. 3/1 götürdü. Sonra qalan pulunu 5'te 3'ünü götürdü. Yani 5'te 2'sini götürdü. 3'te 2'sini, 5'te 2'sini. 5'te 3'ünü tapdıq. Bunları götürdü. Yani 15'te 11 X'ini götürdü. Ha, gözləyin. Bunun heç yoxdur. Bunu bir yazalım öyle usta. 3'te 1 ile 5'te 2'ni topluyoruz. 15'te 11 X'ini götürdü. 15'te 1 X'ini ilk qaldı. Nə qədər götürən sonra? Deyir, arabada 120 manat götürəndən sonra. Deməli, bunu məntiqli bax. 15'te 3 X'i 120'ye bərabərmiş. Mənim o hardan çıxdı? 15'te 1'i qalıb. 15'te 11'i götürmüşəm. 15'te 12 oldu. 15'te 15 olması üçün 15'te 3 çatmır da. O da 120 manat götürəndə bəs edir də. Buradan da 5'te 1 X bərabərdir 120'ye. X bərabərdir 600'e. Yəni da bu variant.